Salam, mən Ucar rayon Lətkənd 12 saylı kitabxanasının fəal oxucularından biriyim. Bu gün sizlərə Səməd Vurğun haqqında məlumat vermək istəyirəm. Səməd Vurğun 21 mart 1906-cı ildə Qazan qəzasının Yuxarı Salahlı kəndində bəy nəslinə mənsub ailədə anadan olmuşdur. Çosalı ağalı sonradan isə Vəlçilovlar adlanan nəsli azı 400 illik tarixi məlumdur. Şairin anası da həmin nəsildəndir. Atası Yusif Ağa kənddə ömrünün son illərini isə Qazax şəhərində yaşamışdır. Gözəl saz ifaçısı olması məlumdur. Şair uşaqlı illərini doğma kəndində keçirmiş. İbtidai təhsilini kənddəki Rus-Tatar məktəbində almışdır. Onun 6 yaşı olarkən anası Məhbub xanım 28 yaşında vəfat etmişdir. Səməd atası Yusif Ağanın və ana nənəsi Ayşə xanımın himayəsində böyümüşdür. İndi isə sizlərə Səməd Vurğunun Şair nə tez qocaldın sən şeirini demək istəyirəm. Nemət isə də gözəl şeir, şair olan qəm deyir. Ömrü keçir bu adətlə, uğurlu bir siyadətlə. Görən məni nədir deyir, saçlarına düşən bu dəm. Şair, nə tez qocaldın sən. Dünən məni öz əlində, gül gətirən bir gəlində. Gözlərində min bir sual, heykəl kimi dayandılar. O bəxtəvər gözəlin də mən oxudum gözlərində. Şair, nə tez qocaldınsan. Ovçuluğa meyil saldım. Gecə gündüz çöldə qaldım. Dağ başından enib düzə, bir ox kimi süzə-süzə. Neçə ceyran nişan aldım. Cavab gəldi güllələrdən. Şair, nə tez qocaldınsan. Bəzən uca, bəzən asta. Ötür sazım, minsin üstə. Andı yalan, eşqi yalan. Dostluğu da rüşvət olan, ürək yıxan bir iblis də, üzəvarı deyir həldə, şair, tez qocaldın sən.